Azərbaycanın gələcəyi sizlə bağlıdır. Əziz uşaqlar, əziz gənclər, sizin istedadınızla, sizin gələcək fəaliyyətinizlə bağlıdır. Hər uşaq bir çiçəkdir, gülümsəyir günəşə. Hər ana körpəsilə xoşbəxt olur həmişə. Ulu öndərimiz deyir: hər bir insan öz həyatının mənasını və gələcəyini uşaqlarda görür. Uşaqlar hər bir ailəyə xoşbəxtlik bəxş edir. Uşaqlar cəmiyyətin gülüdür, çiçəyidir. Onların gülüşü hər şeyə dəyər. Uşaqlar bayramınız mübarək. Əzizimiz Mehman xanım Əliyevanın uşaqlar haqqında. Əziz uşaqlar, bugün görülən bütün işlər, atılan bütün addımlar sizin sabahınız, xoşbəxt gələcəyiniz təmin edir. Bayramınız mübarək. Cənab Prezident İlham Əliyevin sözləri səsləndirmək bizi qürurlandırır. Onun 1 iyun Beynəlxalq Uşaqlar Gününə aid bir sözü var. Uşaqlar bizim gələcəyimiz. Biz onların vətənpərvər və sağlam ruhlu böyüməsi üçün əlimizdən gələni etməliyik. Onların bir gülüşünə hər şey dəyər. Bayramınız mübarək. Sabah akşam bıkma. Biz bugün müstəqil, azad, bütöv, müasir ölkənin uşaqlarıyıq. Bugün bizim söz, təhsil, sağlamlıq hüquqlarımız var. Dünyanın dörd bir yerində, Suriyada, Ukraynada, Qəzzada yüzlərlə uşaq və yeniyetmə bu həyata əlvida deyir. Aclıq və səfalət içində yaşayan Somali uşaqlarından fərqli olaraq biz Azərbaycanlı uşaqların hər şeyidir. Bugün biz müasir gənclik olaraq bütün bunlara görə öncə Allaha, sonra isə xalqımıza və vətənimizə minnətdarıq. Əziz uşaqlar, bayramınız mübarək. Sizin gülməyiniz hər sevinməyədir. Kardeşim, Uşaqlar bayramınız mübarək. gel kardeşim, neşe getirdim sana, al kardeşim.